Dəyərli izləyicilərimiz, sizə iki otağın qiymətinə, həyətinə avtomobil daxil olan, evin də, torpağın da kupçası olan 3 otaq mətbəx studiya. Bir zamanlar Masazırda bu proyektdə evlər çıxırdı satışa, çıxmağı ilə də satılırdı. Hal-hazırda bir ədəd bu evdən var, dəyərli izləyicilər. Masazır qəsəbəsində 6 nömrəli məktəbdən yuxarıda, Lider marketin arxasında, asfalta hardasa 100 metrlik məsafədə 3 otaq, mətbəx, studiya, həyət evimiz satışa çıxıb, dəyərli izləyicilər. İndi qiyməti deyəcəm, özünüz başa düşəcəksiniz ki, qiymət ucuzdur. Deməli, qazın xətti, suyun xətti, kanalizasiyası, işığı, aspiratorun xətti, kombi xəttləri hamısı qaydasında. Təkdaş deyil, hörmətli izləyicilər. Videodan nazik görünür, təkdaş deyil. Deməli, evin də torpağında kupçası var. Orta divarların da üstü ilə kəmər atılıb, fundamenti qaydasındadır. Döşəməsi polluq taxtadır. Hörmətli izləyicilər, qiymət 53.500 manatdır. 53.500 manata 2 yataq otağı, bir mətbəx studiya, hamam sanuzerin aksesuarlarına qədər qaydasındadır. Hal-hazırda işıqlar yanmır, sayğac qoşulmayıbdır, amma ev görürsüz işıqlı evdir. Dəyərli izləyicilər, bu boyda həyət bacası olan ikinci bir ev bu qiymətə satışda yoxdur. Qupquru ərazidir, nəmişlik qətiyyən yoxdur. Toluna qədər, fundamentinə, kəmərinə qədər hamısı atılıb, dəyərli izləyicilər. Deməli, həyətinə rahat şəkildə avtomobil daxil olur. Üstü paket krişadır. Deməli, pəncərələr şəbəkə pəncərələrdir. Həyətin trapına qədər qəşəng yekə trap atılıb ki, uklon da verilib. Deməli, burada havalanma üçün yeri, kombi xəttləri, işığı, qazı hamısı qaydasındadır. 53.500 manata Masazırda belə böyük həyətlə belə bir ev, ikinci bir ev satışda yoxdur. Cüzi endirim olacaq, onsuz da qiymət ucuz qoyulub. Sağ olun, salamat qalın.